Fransanın Le Monde qəzetində Azərbaycanın işğaldan azad olunmuş Kəlbəcər rayonu haqqında məqalə dərc edilib. Məqalədə Ermənistanın işğal altında saxladığı 30 ilə yaxın müddətdə Kəlbəcərdə törətdiyi dağıntılardan bəhs olunur. Müəllif Paul Tavignon məqalədə Kəlbəcər sakinlərinin fikirlərinə yer verərək bildirir ki, hazırda bu insanlar iki ziddiyyətli duyğu yaşayırlar. Bir tərəfdən onlar azad edilmiş rayonlarına qayıtmaq üçün çox sevinirlər, Digər tərəfdən isə Ermənilərin 30 ilə yaxın işğal müddətində törətdikləri dağıntıları, geridə qoyduqları xarabalıqları görəndə qəzəblənirlər. Bununla yanaşı onlar hər şeyin yaxşı olacağına inanırlar. Kəlbəcərin tamamilə darmadağın edildiyi diqqətə çatdırılan məqalədə qeyd edilir ki, yol boyu Azərbaycan kəndlərinin xarabalıqları. Eləcə də Ermənilərin buraları tərk edərkən yandırdıqları damsız evləri görməyə olurlar. Yol boyunca dağıdılmış, partladılmış elektrik stansiyaları da görünür. Bəzi körpülər də tamamilə dağıdılıb. Jurnalist Kəlbəcər sakininə istinadla yazır ki, Azərbaycan ermənlərə Kəlbəcəri tərk etmək üçün 10 gün əlavə vaxt verdi. Onlar isə bu vaxtdan torpaqları yandırmaq, evləri dağıtmaq, əraziləri minalamaq üçün istifadə etdilər. Ancaq 1993-cü ildə ermənlər azərbaycanlılara Kəlbəcəri tərk etmək üçün bir neçə saat vaxt vermişdilər. Həmin vaxt on minlərlə azərbaycanlı bombardmanlar altında Murovdağ vasitəsilə qaçıb canını qurtarmaq məcburiyyətində qaldı. Çox sayda qadın və qoca yollarda soyuqdan öldü. Jurnalist Kəlbəcər rayonunun işğal altında qaldığı müddətdə tamamilə dağıdıldığını vurğulayır. O yazır ki, "Burda heç bir tərəqqi əlaməti yoxdur. Xarabalıqlar arasında yenicə yandırılmış evlər nəzərə çarpar." Qeyd edilir ki, işğal illərində Kəlbəcərdə başqa yerlərdən qeyri-qanuni şəkildə gətirilmiş ermənlər məskunlaşdırılıb. Müəllif vurğulayır ki, Kəlbəcərə gələn sakinlərdən biri faciəvi şəkildə evlərini tərk edən zaman götürdüyü və 30 ildir saxladığı evinin açarlarını göstərir. Ancaq evin nə pəncərəsi, nə qapısı, nə də damı qalmış.